Azərbaycanda koronavirusa yoluxanların sayı rəsmi rəqəmlərə görə 15 minə çatsa da, hələ də bu xəstəliyə barmaq arası baxanlar var. Sosial şəbəkələrdəki müzakirələrdə bu virusu sui-qəsd nəzəriyyələri ilə bağlayanlar, insanları nəzarətdə saxlamaq üçün siyasi oyun olduğunu düşünənlər də var. Elə Bakıda keçirdiyimiz sorğuda da virusa şübhəli yanaşanların olduğu üzə çıxdı. Virus var əslində, ancaq bu qədər abartılacaq virus deyil mənim zənnimcə. Yəni adi bir qrip şəklində bir virusdur. İnsanlar sadəcə biraz məncə vahiməyə saldılar bir qədər. Bəziləri var ki, inanmırdılar indiyə kimi. Dedilər ki, heç bir qohumda ya tanışda eşitməmişik. Bu hamısı şayədir, oyundur, nə bilim nədir. Amma əslində elə deyil. Koronavirus həqiqətən var. Valla internetə görürük də hər şey. Bu hamısı eləyən 5G-dir. Amma məncə bu qədər böyüdüldüyü qədər çox deyil. Valla, bilmirəm. Cəhbələ deyilər, cəhələ. Dövlət büdcəsindən maliyyələşən Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi Humay Axınzadə bildirir ki, Azərbaycanda virusa hər gün yüzlərlə insan yoluxsa da, xəstəlik bəzi başqa ölkələrdə kimi kütləvi yayılmayıb. Yəni, hələ də elə adamlar var ki, öz ailə üzvləri, yaxın qohumları arasında xəstələnənlərin olmadığı üçün virusa inanmırlar. Heç bir kəs dünyada bu epidemiyanın nə qədər davam edəcəyi, hansı ölkədə, hansı sürətlə baş verəcəyini güman etmir və bu qeyri-müəyyənlik uzandıqca psixoloji tükənmə baş verir və bu psixoloji tükənmə şəraitində insanlar daha belə deyək ki, arxaik, qeyri-məsuliyyətli davranışlara meyl edirlər. Mən hesab edirik ki, həyat davam edir. Psixoloq Azad İsazadə də bildirir ki, Azərbaycanda virus hələ təzə aşkarlanmağa başlayanda insanlar buna daha çox inanırdı və qorunurdu. Amma getdikcə bu qorunma azaldı. O bildirir ki, insanların inanmamasında etnopsixoloji amillərin, informasiya çatışmazlığının və sosial şəbəkələrində rolu var. Şuraltı biz hazırıq o məlumatı qəbul eləməyə, biz qorxu içində yaşamaq istəmirik deyənə, hər bir məlumat, o qorxulu məlumatı təqzib edən hər bir məlumatı biz istəyirik, gözləyirik və çox tez qəbul edirik və öz, belə deyək də, hər şey düzələr yaxınlaşmaya, hələm də nəzəriyyəli bir növrə gətirir. Bizdə belə bir ifadə var. Əşi düzələr də, əşi həll olunar da, əşi də bəzən o da o vecimizə almamağın bir nümunəsidir. Azad İsazadə hesab edir ki, pandemiya ilə bağlı bütün məlumatlar dəqiqliyi ilə ictimaiyyətə çatdırılmalıdır. İnfeksiyanın mövcudluğuna inanmayanlar başqa ölkələrdə də var. Məsələn, bu ilin mayında Şimali Asiyetiyanın Nogir kəndi yaxınlığında MTS telefon qülləsi yandırılıb. Sakinlər 5-ci nəsli rabitə şəbəkəsinin 5G-nin istismara verilməsindən qorxduqlarını bildiriblər. Onlar iddia ediblər ki, koronavirus infeksiyası yoxdur və bu 5G şəbəkəsinin daha da yayılması və şüalama məqsədi ilə icad edilib. BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Qulam İsaqzai Nazirlər Kabineti yanında operativ qərargahın iyunun 25-də keçirilən mətbuat konfransında insanlara müraciət edib ki, koronavirusla bağlı məlumatları etibarlı mənbələrdən oxusunlar, etibarsız mənbələrdən oxuyub yanlış qərarlar verməsinlər. Azərbaycan hökuməti koronavirus infeksiyasının yayılmasını önləmək üçün iyunun 21-dən iyulun 5-nə qədər sərt karantin tətbiq edib.